yerim Aqsu Şırpandan. Mənim dadam Abdüveli Turmada ölükünü bəygən mənim dadamdan 98-ci ili. Mən 99-ci ili Xotanda şunuzu Xotanda bir inim, akam, üç aylan Xotanda çoğun olduk. Şu Xotandan Qarqaşqı toy qılğan Qarqaşda Məmitimin Toxti yoldaşımın ismi. Şu tola əgər kitibin qıtdı. Mən 2017 Türkiyə yenib çıqqan şu farzandlarım, üç farzandım aşağıda qalğan Muzaffer, İlyas, Muyassar idi. Üç balam şu dadısının yanında qalğan nədiligini oxumayım mən. Mənim bir balam şu Ürümçide qaldı, inimdən aldı da. Akam Tangitağ Mimanxanısının ki yanında tibabət dükkanı açdı. Akamda mən heçqanda xəbər yox, Abdülqadir Abbas. Ürümçide anıballa saxlaş tərəfdə inim Abdüləziz durdu. İnim dükkanı açdı, tibabət dükkanı. 15 yıl boğan. Şu inimi mən Türkiyəyə çıxıb 8 gün boğanda tutup əkir ketkeli xəbərini aldım. Dükkanlarını bicətləb, öylərini bicətləb. Açam Xanzoran veli onun şu dükkandan dükkanı çıxlıq deyip tibabət dükkanı. Onun dükkandan əkir ketibdi. Heç qandaq alaqısı yox, xəbərim yox. Mavi inimninki balısı Xədicə oldu. Xədicə əziz. Bunun dadısının mı aşu nimigə əkir ketib şey, mən Türkiyəyə yenib çıxıb 8 gündən kin əkir ketkən, öyünü dükkanlarım pıçatlayıp əkir ketkən xəbərini aldım. Mavi İbrahim, mininki balam buldu, bu mu darısının bir yaşta ağırlıb ketkən. Mavi bala, mavi inimnin kızını mən ömülgən çıxandı, yandırıp ət çıxanca. Hazır qıçı iş qandaq izlərgi xəbərini alamadım. Yeti bir tukallarımdan həmisi şu tərbiyyiləşik əkir ketkilik. Şu 2015 küçük inim Tosuncan veli, onu Şeyh Oturmuz'dan əkirk etdi. 2 yılçı olgan, 3 yılçı. Onun ışıqında xabırı yok, 10 yıl kəskən xabırını aldım. Mən Türkiyəyə çıxıb tuğan yankısı, Ayudikul'un ışıqında xabar alaqısını kılamadım. Həmisinin şu tərbiyyiliş əkirk etkəliğini aldım. Aşılının ki, patraq özgürüş. Şimdi yoldaşım bilən, şu ballarım bilən bir cəmbulaşını ümit qılımın.